Aktrisa Timna Sultanova fotolarıyla yenə tənqid hədəfinə çevrilib. Axşam Mars xəbər verir ki, buna onun şəkillərində Photoshop etməsi və sinəsinin planını çıxarması səbəb olub. İzləyicilər ona Sinanı reklam etməkdən bezmədi, Sinanı silikondur deyə rəylər yazıb. Qeyd edək ki, aktrisa Vicdan Haqqı serialı ilə məşhurlaşıb, o zaman fotoları ilə gündəmə gəlir.